الله أكبر الله أكبر الله أكبر الله أكبر. Thank you.
Öz kardeşini göz göre göre ölüme yollayıp kılını bile kıpırdatmayan bir zavallısın siz. Ne saçmalıyorsun sen? Kim kardeşini ölüme yollamış? Anladığınız dilden konuşalım o zaman. Ben oğlumun iyi olması için her şeyi yaparım. Ayrıca bu lanet yerden oğlum bir süre daha çıkaramam. Korkmayın, öyle boğulma derdinde falan değil. Alnımın teriyle çalışır, haysiyetimle paramı kazanırım. Ama su getir şey sonra. Thank you.
The birds will lie. Where are they? They'll return as soon as their house is back in place. See? Some of them have been here already. They left tracks. Caillou was surprised that birds could make prints in the snow. Caillou? Bu yanlış fikri yaradan var. Qoymur insanlar düşünsün. Bax, əsas dərd odur. Dərdlərin anası odur. Siz diqqətlə baxın. Mən o qərb kanallarının hərdən xəbərlərinə baxın. İstənilən ölkəni qara rəngdə təqdim eləmək əllərindədir. İstəsə desin ki, azərbaycanlılar vəhşidir, ermənilər məsələn humanistdir. Onu birbaşa demir, elə şəkildə təqdim eləyir ki, ictimai rəydə bu fikir formalaşır. Özləri də bilmədən. Kimi necə istəyir, elə təqdim eləyir. 100 dənə nümunə sizə gətirərdim vaxt olsaydı, yüzlərlə nümunələr var ki, qoymurlar sərbəst düşünməyə. Düşüncə azadlığı veriblər, amma özlərinə lazım olan çərçivədə, kim cürət tapıb o çərçivəni yarmaq istəyirsə, əzirlər dərhal. 100 dənə nümunə var qərb dünyasında bu şeylərə. Bəlaların kökü əxlaqsızlıq və fəsaddır. Onu yaradanlardır.